88 kvadrat 3 otağa düzəlmə, bütün otaqlarına pəncərə düşən bir mənzil göstərirəm. Dəyərli alıcılarımız, 245 nömrəli məktəbin yanında Həzəslanov metrosuna 5 dəqiqə məsafədə yerləşən 14 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşən mənzil göstərirəm sizlərə. Giriş qapımızdır. Sanitar qovşaq və hamam otağımız ayrı-ayrı yerləşir. Döşəmələrimiz isti döşəmədir. Mənzilimiz təmirdən yeni çıxıb, təmirdən sonra da yaşayış olmayıb. Bura mənzilimizin sanitar qovşağıdır. Qaz, su, işıq daimidir, sənədimiz kupçadır. Daxil olaq digər otaqları göstərim sizlərə. Mənzilimizin dəhliz hissəsində olan metlağın hər biri isti döşəmədir. Mənzilimizin yataq otağıdır. Taxt kravatı, şkafı yerləşdirilib. Bütün otaqlara pəncərə düşür, qanuni üç otaqdan seçilmir. Bura mənzilimizin mətbəx hissəsidir. Eyvanımıza çıxış var. Qarşısı açıqdır, gün düşən bir mənzildir. Dənizə də mənzərəsi var. Mənzilimizin sonunda uşaq yataq otağını göstərirəm. 2 ədəd uşaq kravatı, yazı masası, şkafı, hər şey var. Mənzilimizin qiyməti 243 min manatdır. Real müştərilərə qiymətdə danışıq yeri olacaq. Kim alacaqsa Allah xeyir versin.